Yeni tədris ilinin hansı formada təşkil olunması ilə bağlı Təhsil Naziri Emin Əmrullayevin iştirakı ilə brifing keçirilib. Konfransda Təhsil Naziri ilə yanaşı Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun, Tədris və Qiymətləndirmə Şöbəsi Müdiri Vəfa Yağıblı və Təhsil Naziri Müşaviri Rüstəm Ağayev iştirak ediblər. Brifingdə Təhsil Naziri Emin Əmrullayev valideynləri narahat edən məqamlara aydınlıq gətirib. O bildirib ki, 22 sentyabrdan etibarən ibtidai siniflər, sentyabrın 29-dan isə bütün yuxarı siniflər, o cümlədən ali təhsil müəssisələri, kollecilər və digər təhsil müəssisələri açılacaq və təhsil əyani olacaq. Stat, düşünürük ki, valideynlər də bununla razı olacaq. Biz cəmiyyət olaraq bir şey anlamalıyıq ki, məktəblərin açılıb bağlanması Təhsil Nazirliyinin və hansısa məmurun istəyinə bağlı məsələ deyil. Təhsil ictimai işdir. İnsanlarımız əgər may ayında vaksinasiyaya başlasaydı, vəziyyət belə olmazdı. Azərbaycan öz vətəndaşlarına vaksin olunmağı təklif etmiş və vaksin qıtlığı yaşamayan ilk ölkələrdən biridir. Amma nədənsə biz vaksinasiyanı avqust ayının sonlarında sürətli edə bilirik. Statın sonu. Nazir peyvənd məsələsinə də aydınlıq gətirib. O bildirib ki, yalnız 18 yaşdan yuxarı tələbələrin vaksinasiyası məcburidir. Stat, universitetlərdə peyvənd olunmayan tələbələrin tədris prosesində iştirakı ilə bağlı hazırda müzakirələr davam edir. Aşağı yaş qrupunda peyvəndlərin vurulmasında problem görmürük. Böyük auditoriyalarda tələbələrin tədrisinin əleyhinəyik. Ona görə də distant formada tədris mümkün ola bilər. Yaxın günlərdə bu məsələ ilə bağlı yekun qərar ictimaiyyətə açıqlanacaq. 16-18 yaşlı uşaqlara hələ vaksinasiya məcbur deyil. Yalnız 18 yaşdan yuxarı tələbələrin vaksinasiyası məcburidir. Onların COVID pasportu olmalıdır. Statın sonu. Müəllimlərin vaksinasiyasına gəlincə isə nazir bildirib ki, müəllim məktəbdə işlənməsi üçün vaksin vurdurmalıdır. Stat. Dərsə cəlb olunma 3 sənəd əsasında olacaq. Bura müəllimlərin COVID pasportunun olması da aiddir. Daha sonra səhiyyə bloku tərəfindən vahid arayış forması var ki, bunda əks göstəriş sertifikatı əksini tapır. Bu arayış varsa biz müəllimdən nəsə tələb edə bilmərik. Müəllimin əks göstəriş sertifikatı immuniteti yoxdursa, məktəbdə işləməsi üçün vaksin vurdurmalıdır. Statın sonu. Nazir onda bildirib ki, ancaq təhsil müəssisələrinə daxil olmaq istəyən valideynlərdən vaksin pasportu tələb olunacaq. Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev brifingdə bəzi müəllimlərin əks göstəriş sertifikatı almaq istəyi ilə bağlı suala da aydınlıq gətirib. Stat. Bəzi müəllimlər məktəb rəhbərliyinə subyektiv olaraq allergiyadan əziyyət çəkdiklərini bildiriblər. Tibdə subyektiv və obyektiv şikayətlər var. Subyektiv olaraq insanın şikayətləri ola bilər, amma obyektiv olması məsələsinə həkim qərar verir. Həmin şəxslərin əks göstərişlərinin olması məsələsinə vahid formada baxılacaq. Müraciət edən müəllimlər cavablarını yaxın müddətdə ala biləcəklər. Statın sonu. Övladını məktəbə göndərmək istəməyən valideynlərə gəlincə isə o bildirib ki, bununla bağlı iltizam məktubu yazılmalıdır. Məktəb daxili qiymətləndirmə barədə isə Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun Tədris və Qiymətləndirmə Şöbəsi Müdiri Vəfa Yağıblı bildirib ki, bu proses əvvəlki qaydada keçiriləcək və böyük və kiçik summativlər təşkil ediləcək. O əlavə edib ki, bunun üçün müəllimlərə veriləcək təlimatlı məktublar hazırlanaraq yaxın günlərdə yerlərə göndəriləcək.